Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı 76 saylı Lənkəran Astara Seçki Dairəsindən deputatlığa namizəd hüquqşünas Xalid Bağırovdur. Xalid bəylə seçki günü baş verənləri müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Xalid bəy, xoş gəlmişsiniz. Xoş gördük. Necəsiniz? Yaxşıyam, təşəkkürlər. Yaxşı olun. Xalid bəy, seçki baş tutdu. Seçkini bütövlükdə, dövlətçilik nöqtəyi nəzərdə necə qiymətləndirirsiniz? Prinsipcə, mən məsələlərə dövlətçilikdən daha çox insanların, azərbaycan vətəndaşların mənafeyi baxımından baxıram. Bu, bir insan hüquqları müdafiəçisi kimi mənim üçün prioritet məsələdir. Mən hesab edirəm ki, Azərbaycanda insan hüquqları çox kobud şəkildə növbəti fiyaskosuna uğradı, vətəndaşların hüquqları ayaq altına atıldı. Zaten dövlətçilik məsələsinə gələndə mənim üçün o dövlət gücüdür ki, orada vətəndaşların azadlıqları təmin olunub, vətəndaşlar firavan və yaxşı yaşayırlar, azad yaşayırlar. Əgər bir ölkədə vətəndaşlar azad və firavan yaşamırlarsa, o dövlət nə güclüdür, nə dövlət bir əhəmiyyətli bir təsisatdır. Sizin dairə xüsusi, belə deyim, qalmaqalla fərqləndi, çünki sizin müşahidəçiniz Jalə Bayramova təzyiqlərə, təhqirlərə məruz qaldı həmin dairədə. Ümumiyyətlə, bu hadisə sizcə nədən irəli gəldi? Qubad bəyin orada olması, Qubad bəyin qızının olması və yaxud sizin şəxsinizə qarşı olan bir hadisə idi bu? Mən ümumiyyətlə, bu məsələlərə kompleks yanaşardım. Bilirsiniz, mən namizədliyimi yalnız Yeni Azərbaycan Partiyasının siyasi açıqlanandan sonra vermişdim. Amma ona qədər hətta elan da eləmişdim ki, mən bu seçkilərdə namizəd olmaq fikrim yoxdur. Baxmayaraq ki, bu nə qədər 2005-də də namizəd olmuşam, eyni dairədən olmuşam, eyni siyafət Əsgərova qarşı vuruşmuşuq. Onda hələ gənc idim, 28 yaşım vardı. Ondan sonra 2010-da, 2015-də mənim namizədliyimi qeydə almadılar. Amma Ziyafət Əsgərov yenə eyni dairədən deputat seçildi 2 dəfə, 3 dəfə artıq. Bu dəfə elan eləmişdim ki, namizəd olmayacam, irəli sürməyəcəm namizədliyimi. Lakin yapın siyasət sığlanan gündən mən bildirdim ki, əgər yenə Ziyafət Əsgərov 4-cü dəfə o dairədən namizəd olursa, o dairə heç bir adət olmayan şəxsdir bu adam. Mən də namizədliyimi irəli sürəcəyəm və harası dekabrın 29-dan sonra mən getdim DSK-ya müraciət elədim. DSK sədrini tapmadım yerimdə, uzun müddət tapmadım. WhatsApp-ına belə yazdım, oxuyub cavab vermirdi ki, mən sizi harası tapa bilərəmmi? Mənə bildirdilər ki, nə sədri var, nə möhrü var. Yəni, mən bir bildiriş alıb, aparıb hesab aça bilmirdim ki, yəni bir namizədliyimi irəli sürülməsi ilə bağlı prosedurlara başlaya bilim. Nəhayət bir 5-6 gündən sonra mənə nəhayət möhürlü bildiriş verildi, hesab aça bildim və imza toplamağa başlaya bildim. Çox az gün, 4-5 gün mənim cəmi vaxtım qalırdı. Ondan sonra həmin imza toplama mərhələsindən artıq mənə baskılar başladı, bizim komandaya baskılar başladı. Hətta vərəqlərimin oğurlanması belə bir nəfər, bilmədim, təşkil olundu, yoxsa ki, onu sonradan ələ aldılar. Adam düzəyə vurub vərəqləri ondan təhvil almaq istəyəndə bildirdi ki, mən İrana keçmişəm, vərəqlər də üstümdədir. Sizin komandanızın üzvü idi. Bəli, yəni bizimcə toplamağa yardım etmək üçün müraciət etmiş bir adam idi. Qonşu kənddən də, mənim o aid olduğum kəndin qonşu kənddən aid olduğum bir şəxs idi. O andan biz bir günə yenidən imza yığmaq, təzdən vərəq alıb yenidən imza yığmaq zorunda qaldıq bir günə. Amma bunu da biz başarını elədik, hətta mən aldığım qeyri-rəsmi informasiyalara görə bunlar məni o mərhələdə dayandırmaq istəyirdilər. Hətta mən imza vərəqlərini aparıb ora təhvil verəndə deyirdilər ki, çox şokdaydılar ki, mən bu qədər qısa müddətdə bu imzaları necə yığa bildim. İmza yığmaq mənim üçün, mən imza yığarkən bəlli oldu ki, 2005-də apardığım kampaniya insanların yadında qalıb, mən yadında qalmışam insanların. Bu, mənə kifayət qədər təşviqatda həvəsləndirdi. Baxmayaraq ki, müəyyən səbəblərdən mən təşviqata 800 gün gec başladım. Az bunda 22 gün idi təşviqat, amma mən onu yalnız haradasa 14 günlü təşviqat apara bilmişəm. Buna rəğmən apardığımız təşviqat o qədər
böyük bir rezonans doğurdu seçicilər arasında, ölkədə. Təşviqatımıza belə zorakı müdaxilə elədilər, açıq müdaxilə, yerli icra nümayəndələri bizim dairədə açıq müdaxilə edirdilər, video çəkilmələrindən belə çəkinmirdilər, mənim videolarım var, paylaşmışam. Adam gəlir bizim könüllülərimizin qarşısında, kənddən qovub çıxartmağa çalışırlar könüllüləri, təşviqat aparan könüllüləri, mənlə açıq diyaloqları var, deyir ki, biz səni kənddə istəmirik, bizim kənddə o istəmirik səni. Bunu icra nümayəndəsidir. Və deyir ki, mən yapı təmsil edirəm burada. İcra nümayəndəsinin maviniyəm. Eyni şeylər başqa kəndlərdə oldu. Sonra bizim maşınlarımızı dayandırdılar. Bununla da bağlı videolarımız var. Bizim genlə onunla video sübutlarımız var. Yəni, bütün proses boyu biz baskı ilə rastlaşdıq. Bütün proses boyu bir şeydə anlamadılar ki, onlar baskı etdikcə mənim popülarlığım artırdı. Çünki insanlar kimi istəmir, hakimiyyət kimi istəmirsə, ona daha çox etibar edirlər ki, aha, deməli, bu adam başqa şey istəyir ki, hakimiyyət bunu istəmir. Və bunu anlamırdılar və açıq popülarlığımı artırdı. Və bu, güclü bir təşviqatın nəticəsində yaranmış bir gərgin durum vardı. Təsəvvür edin ki, hakimiyyət bizim dairə 76 saylı Lənkəran Astara seçki dairəsi Lənkəranın kəndlərini və Astaranın kəndlərini özündə birləşdirir, şəhər daxil olmamaqdan, yəni bir qonşu kənd, haradasa 40-dan artıq kənddən söhbət gedir. Bunlarda dağ kəndləri var, ucuqar dağ kəndləri var ki, çox ora başqa maşından gərək gedib çıxasan, dəniz qırağı 5 kənd var, düz dəniz sahilində balıqçı kəndləri var. Bütün bu ərazini biz əhatə edə bilmişdik. Mən özü seçicilərim etnik baxımdan da çox fərqlidir. Həm sünni əhali var idi, həm şiə əhali var idi. Çox qəribə gəlir ki, bizim zonada çoxu bunu bilmir. Və mənə də maraq gəlir ki, bizim zonada hələ də Azərbaycanı tanımır. Mən bütün bu çevrələr arasında çox uğurlu bir kampaniya aparmışdım. Və bu gərginliyi yaratmışdı hakimiyyətdə və üstümə çox böyük baskılar var idi. Bu gərginliyin nəticəsi idi. Siz Jalə Bayramovanı alın çəkirsiniz, tək ki Jalə Bayramova deyil. Həmən günü başqa faktlardır. Birinci, Kamran Məmmədlə birinci döyülməsi ilə başladı ki, yeri gəlmişin, ilk şikayəti heç biz MSK eləmədik. Tanınmış aparıcı tarix, Tolu kimi tanınan Tarix Əliyevin MSK-ya video müraciəti var. Video ilə müraciət edir və telefonla zəyin vurur. Bəlkə Astarada oğlanı döyürlər. Siz niyə reaksiya vermişsiniz buna? Bu, o oradan başladı. Sonra Jalə Bayramova oldu, sonra Elməddin Şamilzadə oldu, sonra tanımış jurnalist, Toplum TV-nin jurnalisti Əbülfət bəy döydülər, sonra xanım Mustafayevanı döydülər. Yəni, onların hamısının videoları canlı yayınlanır bütün ölkəyə. Yəni ki, təsəvvür edin ki, xanım Mustafayevanın əlini tutublar zorla, peçə salırlar. Təsəvvür edin də, mən komissiya üzvləri. Şok bir şeylərdir. Yəni, hətta elə bir səviyyə gəldi ki, o zorakılıq, mən saat haradasa gün orta vaxtlarında mən dedim ki, mən yazdım bunu, açıq da yazdım ki, mən ATƏT-lə danışıb bütün müşahidəçilərimi, bütün məntəqədə olan adamlarımı çəkmək istəyirəm. Əslində bir şey dedim ki, mənim məntəqədə müşahidəçilərim deyildilər. Onlar məşvərət səssüzluğu komissiya üzvləri idi. Komissiya üzvləri isə komissiya üzvü olduqları üçün vəsifəli şəxsdirlər. Yəni ki, konkret olaraq seçki vəzifəli şəxslərinə qarşı cinayət törədilmişdi. Seçki vəzifəli şəxslərinə qarşı cinayətlər törədilirdi. Baxmayaraq ki, bugünə qədər heç bir araşdırma yoxdur. Həmən gündən bütün ölkə bunu bilir, Baş Prokurorluq bilir, Daxili İşlər Nazirliyi bilir. Bu cinayətləri heç Daxili İşlər Nazirliyi yox, Baş Prokurorluq araşdırmalıdır. Siz özünüz rəsmi qaydada müraciət edəmişsiniz mi? Hadisələr olan zaman 102-yə müraciət olunub, hələ hadisə yerindən. Səhərisi, ertəsi gün isə bu şəxslərin hamısı polisə gediblər, ertəsi gün polisə gedib orada ərizə və izahat yazıblar. Sonra ekspertizaya göndəriblər bu şəxsləri. Yəni, bunların hamısının döyülməsinin videosu var. Yəni, inkar olunacaq bir fakt yoxdur və videosu var. Xalid bəy, orada bir məqam oldu. Deməli, Qubad İbadoğlu əlbəttə ki, qızının döyülməsinə sərt reaksiya verməli idi və o status yazıb. Statusun altında həmin hadisədə dairə sədri, məntəqə sədri olan Mübariz Əmirovun bir şərhi var və çoxları düşünür ki, Mübariz bəy orada milli ayrı seçkilik salmaqla, belə deyim, qalma-qal yaratmaq və qarşı durma yaratmaq istəyirdi. Amma nədənsə
hüquq mühafizə orqanları onun bu əməlinə bir ölçü götürmürlər. Sizcə bu nədən irəli gəlir? Bilirsiniz, Mübariz Əmirov birinci məntəqə seçki komissiyasının sədri deyil, idarə seçki komissiyasının baxıcıpidən olan katibidir. Özü də bir peşəsi kebabçıdır. Yəni, ciddi bir adam deyil, sadəcə ulduzu parlayıb, baxı cəhə siyasi ilə necəsə düşübsə, dairə seçki komissiyası, 76 sayı dairə seçki komissiyasına, bilmirəm. Yəni ki, adamın, açıq deyim ki, belə bir ciddi səviyyəsi də yoxdur ki, adam nədəsə ittiham eləyəsən. Amma seçki günü onun missiyası nədən ibarət idi? Seçki günü, bilirsiniz, müşahidətçilərin məşvərət səsi yolu komissiya üzvlərindən fərqi bilirsiniz. Komissiya üzvlərinin müşahidətçilərindən fərqi ondadır ki, komissiya üzvləri birbaşa komissiya ilə bir yerdə oturub işləyirlər. Yəni, komissiya nə zibilləri olursa birbaşa hər şeyi görə bilirlər. Müşahidəçi kənarda oturur. Amma bunlar buna hazır. Dairədə belə bir şey alır. Mən bütün dairələr, məntəqələr, 45 məntəqələr, 45-nə də məşvərət səsi yolu komissiya üzvü vermişdim. Adamlar şok oldular ki, düzdür, yarısını qoymadılar komissiya stolu, göndərdilər müşahidəçilərin yanına, amma yarısı israrla, Jalə Bayramova, Xanım Mustafayeva, Elmətli, bunlar israrla Elmin Bədəlov, sonra Ələkbər Azayev, bunlar israrla komissiya üzvlərinin masasında oturacaqlarını bildirdilər və onlarla bir yerdə fəaliyyət, bircə fəaliyyət göstərəcəklərini bildirdilər. Və bundan sonra dairə seçki komissiyası gördü ki, kifayətdir biz maneə yaradırıq onların bəzi qeyri-qanuni seçki pozuntularını yol verəcəklər, həqiqətlərə mane olacaq, çünki konkret olaraq yanlarında adam var. Onlar dairə seçki komissiyasından katibi bir məntəqələrə göndərdilər. Həmən katib MSK-nın adından danışaraq, bunun da videosu var, hamısı var bizdə. Yəni, gəlmişə, Jalə Bayramova ilə dialogu da. Həmin videosuna baxsanız, məhz Mübariz Əmirovla həmin mövzudu. O izah eləməyə çalışır ki, bəs bilirsiniz də biz MSK-dan soruşduq, siz burada otura bilməzsiniz. Komissiya masasının arxasında otura bilməzsiniz siz. Bundan başlayır hər şey. Əmirov bütün məntəqələrə gəzərək bizim komissiya üzvlərimizi masalardı. Həmin komissiyanın yanından uzaqlaşdırmağa çalışırdı. Onda onun xüsusi bir missiyası bütün, var idi. Bütün missiyası bundan ibarət idi. Yəni, adama tapşırmışlar, bir də qondarma sxem vermişlər ona. Sxemdə göstərilib ki, kim harada oturmalıdır. Əslində, belə bir sxem də yoxdur. Qondarılmış bir sxemdə. Orada heç məşvərəçi komissiya üzvü haqqında da heç nə yoxdur. Yəni, belə bir missiya var idi. Onun vasitəsilə uzaqlaşdırmağa çalışırdılar. Kürük kəndində eləşən məntəqədə olanda, harada ki, Jalə Bayramova idi, bu insident baş verir. Bu insident baş verir, mənim üçün çox ağır bir şeydir. Yəni, mənim üçün bütün o uşaqların bunları yaşaması çox ağır bir şeydir. Mənim açıq bildirirəm ki, mən sadəcə hüquqi sürəci davam elətdirə bilərdim. Mən sadəcə hüquqi sürəci davam elətdirə bilərdim. Və çünki mən seçkilərə gedəndə belə illüziyalarla getməmişdim. Mən rəqibimin kim olduğunu bilib sonra namizədliyim vermişdim. Mən namizəd verib sonra bu rəqib qarşıma çıxmamışdım. Mən bilirdim ki, Ziyafət Əsgərovu irəli sürbər və mən namizədliyimi vermişdim. Mən bilirdim ki, Ziyafət Əsgərovu, bunu açıq ifadə edirdim ki, bunlar Ziyafət Əsgərovu, heç vaxt Xalid Bağarova yem eləməzlər. Mən bilirdim ki, bu seçkilərin sonunda saxtakarlıq olacaq. Amma mən sona qədər mübarizə aparmağı, vicdanla, ədalətli mübarizə aparmağın yanındaydım. Və ona da hazır idim ki, pozuntu olacağı təqdirdə hüquqi sürəc var, hüquqi sürəclə davam edeyim. Amma bunların etdiyi bu formada tərbiyəsizlik məni artıq təkcə hüquqi sürəclə yox, həm də digər legitim üsullarla, qeyri-hüquqi, siyasi bir vasitələrlə də axıra qədər getməyə məcbur edir. Mən gedəcəyəm. Çünki mən dostlarımı şərəfsizlərə yem eləməyə öyrənməmişəm. Xalid bəy, etirazınızı bildirdiniz və MSK önündə o etiraz edənlərdən biri də siz idiniz. Həmin gecə baş verən polisin müdaxiləsi, daha sonra 16-sı baş verən müdaxiləsini necə qiymətləndirirsiniz? Təbii ki, Azərbaycanda sərbəst toplaşmaq azadlığının nə vəziyyətdə olduğunu hər kəs bilir artıq. Təsəvvür edin ki, sən Mərkəzi Seçki Komissiyasına etiraz eləməksən, gedə bunu löşbatandan eləməlisən. Adicə sərbəst toplaşmaq haqqında qanunda piket deyilən bir etiraz forması var. Piket sözünün mənası piketləmək
felindən gəlir. Yəni, qarşısını almaq, qarşısını kəsmək. Yəni, hər hansı bir orqana etiraz edirsən, onun qarşısını kəsirsən. Yəni, mən gedib Lökbatandan piket eləməliyəm, MSK-nın qarşısını kəsməliyəm ki, onlar görsünlər ki, mən onlara etiraz edirəm. Yəni, təsəvvür edin də, Azərbaycanda bu mümkün deyil. Bunun belə mümkün olmadığını qəbul edir. Yeri gəlmişkən, aksiyaya Azərbaycanda, hə, bugün etiraz edənlərin sayını mən bilmirəm. Ona, mən 11-də olmamışdım, Ənkirandaydım hələ. Daha sonra gəldim. Ayın 16 aksiyasında olmuşam və saxlananlardan biri olmuşam. Yəni, təsəvvür edin ki, namizədi saxlayırlar. Ondan sonraki 17-si, 18-si, 19-u hər gün mən elan edəmişim ki, hər gün saat 3-də aksiyada olacaq. Kadrların birində sizi də deyirsən maşına. Bəli, bəli, mən də varam. Mən də saxlanılıb, aparıb Qobustanda bu qara atlı babab pirində buraxılanlardan biriyəm. Təsəvvürlə ki, mən o pili ziyarətə aparmışlar sanki bizi. Bu dəfəki vəziyyətdə xüsusi bir hal oldu ki, bu yenilik sayılır mənim fikrimcə. İnsanları toplayıb çox-çox kənara aparırdılar. Hə, məsafə biraz artmışdı. Hətta belə deyim, Şamaxıya qədər, Yevlaxa qədər aparılanlar oldu. Sizcə bu nə dərəcədə doğrudur? Açıq bir şey deyim sizə, bu üsul ki, aparıb buraxmaq, kənar yerlərdə buraxmaq, uzaq yerdə buraxmaq olmuşdu. Məsələn, Qobustana qədər, Ələtə qədər səhv eləmirəmsə olub, Lökbatana qədər olmuşdu. İndi bu səfər Şamaxı və yeni marşrutlar fikirləşiblər. Yəqin ki, polisin nəqliyyat infrastrukturu genişlənir, islahatlar zamanı inkişafları var. Aparırlar da. Hələ çox şeylər ki, sabah bir belə deyək ki, su nəqliyyat vasitəsi tapıb bizim Nargin adasında aparacaqlar. O da var. Yəni oradan qayıtmaq belə mümkün olmayacaq sonra. Azərbaycan hökumətidir. Yəni nə deyəsən, yəni ki, xalqla dialoqu bacarmayan bir. Bilsən, xalqla ancaq açıqlama verib, sonra açıqlamanın üstündə durmamaq, islahat, güya ki, islahat aparırdılar, güya ki, parlament özünü doğrultmurdu, bıraxdılar, təzdən yenə. Xalqla bu şəkildə rəftar eləmək özünə məqbul sayan bir hakimiyyətlə üzrəyik. Yəni, xalqı heçə sayan bir hakimiyyətlə üzrəyik. Xalib bəy, elə dünən sizin MSK qarşısında çox kreativ bir etiraz formanızı gördüm, yanlı gedirdiniz dostlarınızla. MSK-dan ümumiyyətlə sizin şikayətə bir münasibət bildirən oldumu, yaxınlaşıb sizinlə söhbət edən, hər hansı bir formada sizin etirazınızı qəbul edən oldumu? Mən etirazımı, iddialarımı, şikayətlərimi ayın 12-si sonuncu gün, seçkidən 3 gün sonra sonuncu gün həm DSK-ya göndərmişəm, həm də MSK-ya göndərmişəm. Ayın 14-də mənim şikayətim MSK-ya çatıb, ayın 15-də mən təkrarən MSK-da olmuşam diskləri təqdim eləmək üçün. O da yazılı şəkildə göstərə bilərəm sizə ki, qəbul ediblər məndən, özləri qol çəkiblər. Ayın poçtdan göndərdimsə 14-də yenə də poçt qəbzinə qol çəkib qəbul ediblər. Məmmədova Vəfa xanım deyəsən səhv eləmirəmsə, Məmmədova yazılıb, qəbul edib. Bunlar məndə əlimdə duran sübutlardır. Amma 15-də mən orada olarkən səhv eləmirəmsə, aparatın rəhbəri idi, yoxsa dəftərxana müdürü idi, Şəhər müəllim idi səhv eləmirəmsə. Mənə bildirdi ki, sizin şikayəti gəlib atıblar bura qutuya, biz ona atmışıq kənara, biz o şikayətə baxmayacaq. Mən təxmin edirdim ki, 76 ilə bağlı şikayətə baxmayacaqlar, çünki 76 ilə bağlı şikayətə baxmaq biabırçılıqda. Yəni, burada videolardır. Videolarda bərbad bir gündə olan videolardır da, yəni ölkənin ən bərbad seçkisinin keçirildiyi bir dairədir. Və təsəvvür edin ki, bu dairədən çıxan deputat Azərbaycan parlamentinin siması olacaq, birinci vitspiker olacaq. Təsəvvür edin, Azərbaycan parlamentinin siması 76 sayı dairədə müəyyən olundu. Azərbaycan parlamenti nə gündə olacaqsa, o 76-da müəyyən olundu. Və onların da belə bir şikayətə baxmaq kimi istəklərin olmadığı mənə aydın idi. Ona görə 16-sında da aksiyada olmuşam, 17-sindən də bu yana aksiya edirəm. Dünən Məcahid Pənahov Dairə Seçki Komissiyasının iclasında bildirib ki, 76 sayı dairədən heç bir şikayət daxil olmayıb, nə DSK-ya, nə MSK-ya. Çox gülüşdü və eyni zamanda da açıqlama verib mətbuata ki, niyə şikayət verməyən
yalandan yaysınlar ki, şikayət verməyən namizədlər şikayət verdiklərini yalandan yaysınlar ki, bu ağılla, məntiqlə anlaşılan bir şey deyil, təxminən belə bir şeydir. Yəni ki, bunu eləyən adam ağılsızdır, dəlidir demək istəyir. Yalandan, belə yalan danışan adam dəlidir demək istəyir. Təbii ki, mən də onlara razıyam ki, yalan danışan adam, belə bir yalanlar danışan adam çox, yəqin ki, ağlı yerində olmayan bir adamdır. Mən ömür gündə öz qəbzimi təqdim elədim, paylaşmışam ki, bu da bu sizin qəbziniz. Eyni zamanda da DSK ilə dünən əlaqə saxlamışam. DSK deyir ki, mənim şikayətimə baxıb cavabı postdan göndərib. Əgər şikayət yox idisa, nəyə baxıb onlar cavab göndəriblər mənə? Mən onu anlaya bilmirəm. Məsələ orasında, şikayət yoxdursa DSK nəyə baxıb? MSK baxmır, amma Dali Seçki Komissiyası deyir ki, baxmış ki, cavab yazmışıq sənə. Xalid bəy, beynəlxalq missiyanın açıqlamasını eşitdiniz yəqin ki, daha sonra Dövlət Departamenti də bu ayrıdə öz fikrini bildirdi. Ümumiyyətlə, beynəlxalq aləmin bu seçkilərə münasibəti sizi qani etdi mi? Və ümumiyyətlə, Azərbaycanın imicinə bu seçkilər hansı zərbə vuracaq? Bir şey deyim, bir Azərbaycan imici ilə bağlı bu gün düşünməyin vaxtı deyil. Azərbaycan imici artıq bəllidir. Hansı kateqoriyada dövlətdir? Beynəlxalq, bir neçə beynəlxalq təşkilat var ki, müxtəlif kriteriyalar üzrə dövlətlərin təsnifləşdirməsini aparır. Azadlıqlar üzrə, demokratik imkanlar üzrə, inkişaf üzrə müxtəlif kateqoriyada. Azərbaycan o yerlərdə özünə layiq olan yeri tutur. Yəni, Tacikistanla, Nigeriya ilə, nə bilim, bu cür ölkələrinlə qonşu bir sıralardayıq bütün bu göstəricilərdə. Yəni, bizim nüfuzumuz, Azərbaycan olaraq, dövlət olaraq nüfuzumuz bəllidir. Yəni, bizim hətta Katie Pierce adlı Avropa Parlamentinin deputatının açıqlaması var ki, yəni, Azərbaycanla bağlı biz bu dövlətlərin artıq nə olduğunu bilirik. Yəni, bizə artıq maraq bəllidir, yəni, bu yalanlar. Biz onlara buna görə tənqid edəndə deyir, islahatlar, nağıllar danışırlar bizə. Nə oldu elə, bizi tənqid edəndə islahat yada düşür. Məncə, bu parlament seçkiləri hakimiyyətin özü üçün, dövlət üçün yox, hakimiyyətin özü üçün bir imic layihəsi idi. Yəni, hesab edirəm ki, onlar bu parlament seçkiləri ilə bəlkə də müəyyən edər bir imic formalaşdırmağa çalışırlar ki, yeni islahatlar imici, yeni idarə etmə gətiririk, bəlkə də yeni idarə etmədə şəxslər dəyişikliyi olacaq, yəni bu onun şeydir, belə əsən küləkdir, ondan xəbər verən belə bir qaranquşlardır, yəni parlament seçkisindəki dəyişikliklər, müasirləşmə. Və görünür ki, bütün əlin üzünə bulaşdırıb hakimiyyət, ciddi şəkildə əlin üzünə bulaşdırıb. Yəni, bütün kim bunu idarə elədi, necə idarə elədi, bilirsiniz, o qədər spekulativ mövzular var hakimiyyətin daxilindəki proseslərlə bağlı. Mən çox da onlara girməyə meyilli deyiləm. Mənim üçün hakimiyyət deyilində bir anlayış var. Hə, ola bilsin ki, onun içində qruplaşmalar var, onlar arasında hər hansı bir rəqabət var, mübarizə var. Amma mənim üçün önəmli bir hakimiyyət var. Hə, ola bilsin ki, bir qanadı, o biri qanadı pis vəziyyətdə qoyur, bu vəziyyətdə. Bunların önəmi yoxdur. Son nəticədə hakimiyyət bunu eləyir. Son nəticədə hakimiyyət bunu elədi və görünən o oldu ki, hakimiyyət mahiyyətini dəyişməyə hazır deyil. Xalid bəy, şikayətləriniz davam edəcəkmi və son məqama qədər, hansı həddə qədər şikayət etmək, hüquqşünas kimi hansı addımları atmaq fikrindəsiniz? Mən artıq uşaq məhkəməyə şikayətimi hazırlayıram. Sabah yəqin təqdim edəcəm məhkəməyə. Eyni zamanda Dövlət Seçki Komissiyasının cavabını poçtla almalıyam. Deyirlər, poçtla göndərmişik, amma hara göndəriblər hələ bilmirəm, hansı ünvana gələcək bilmirəm. Gələn kimi də onu alıb, ona uğurun reaksiya verməyə hazırlaşıram. Və son sualım. Və Avropa Məhkəməsinə qədər təbii ki, mən bu işi aparacaq. Yeri gəlmiş, mən 2010 seçkiləri ilə bağlı Azərbaycan hökumətini seçki artıq bir dəfə Avropa Məhkəməsində udmuş adamam. Son sualım xalqımızla bağlıdır, seçicilərimizlə bağlıdır. Sizcə Azərbaycan xalqı səsinin, haqqının arxasında dura bildi mi? Aha, bilirsiniz, mənim bilmirəm, başqa dairələrdən, çox namizədlərdən, xalqdan şikayət işləyirəm. Amma mən seçicilərindən şikayətçi deyiləm. Açıq deyim, 3000-ə yaxın səs yığmış bir adam almayan. 3000-ə yaxın səs almış bir namizədin seçicindən bugünkü realitədə narazı qalması ayıb olar. Mən buradan da seçicilərimə, bütün kəndlərə, Lənkəran, Astara,
Astrada yerləşən 76 saylı dairəyə daxil olan bütün kəndlərə, Siyavar kəndinə, Şürük kəndinin özünə, Pensər kəndinə, Maşxan kəndinə, Təngəluc kəndinə, bütün kəndlərə mənə səs vermiş seçicilərimə minnətdarlığımı bildirirəm. Və mənim burada əzmlə savaşmağımın səbəbi onların mənə göstərdiyi bu etimaddır. Bu etimaddır. O ki, qaldı xalqımızdan nə isə əlaidə bir şey gözləməyə, xalqa nəsə vermək lazımdır ki, onu ala biləsən. Yəni, bir ilk əvvəl biz xalqı qınayacaqsa, biz düşünməli ki, biz onlara nə verdik ki və onu nə qədər geri istəyirik. Xalq, mənim seçicim, açıq deyim, ac bir seçici idi. Adam bəlkə də ilk dəfə idi ki, bir 20 ildə belə bir kampaniya görürdü. Təsəvvür eləyində, adamlar bir ruh yüksəkliyinə gəlmişlər ki, bax, mənim seçicim açıq deyir, bu ucqar kənd. Ucqar kənddə, dağ kəndində yerləşən seçici mənə deyir ki, ifadə edir ki, mən deputatdan yol çəkilməsini istəmirəm, işıq çəkilməsini istəmirəm. Mən bilirəm, bunlar deputatın işi deyirlər. Çox maraqlı. Mən deyir, ondan mənim parlamentdəki səsim olmasını istəyirəm. Bu qədər artıq seçicinin mahiyyəti dəyişib. Mən özüm niyə ruhlanaraq işləyirdim? Mən seçicini bu cür görürdüm. Mənim seçicim buydu artıq. Mənim seçicilərim elə kənd oldu ki, onlar saat belə bir hadisə oldu bir kənddə. Ən çox səs yığdığım kəndlərdən biridir. Balaca kənddə, amma ən çox səs yığdığım kəndlərdən biridir. Saat 7 olandan sonra kənd cəmaatı başladı. Yəni, seçkilər bağlanandan sonra kənd cəmaatı məntəqənin qabağında yığışmağa başladı. Və izah elədilər. Deyir ki, bunu biz ona qədər edirik ki, sizin sədəkə damlarınız möhkəm dayansın. Arxayın olsun ki, biz çöldəyik. Təsəvvür eləyin. İnsanlar artıq özləri savaşmaq istəyirlər. Mənim seçkidəki kampaniyam da onların buydu, sahib çıxaq. Yəni, biz sahib çıxmalıyıq, kəndimizə sahib çıxmalıyıq, nə bilim, hüquqlarımıza sahib çıxmalıyıq, haqqımıza sahib çıxmalıyıq, səslərimizə sahib çıxmalıyıq, seçki qutusuna sahib çıxmalıyıq. Bu biz hamımız özümüz eləməliyik, bir-birimizə sahib çıxmalıyıq. Siz mənə sahib çıxmalısınız, mən sizə sahib çıxmalıyam. Bizim xalqın ən böyük problemi odur ki, o indiyə qədər sahibsiz olub. Baxın, nə hakimiyyət onların yanındadır, nə müxalifət onların yanındadır, nə vətəndaş cəmiyyət onların yanındadır, nə kütləvi informasiya vasitələri gedib çıxa bilir ucqar kəndlərə, yerlərə. Adamlar tərk edilmişdilər və biz ondan indi inciyirik. Necə incimək olar belə insanlardan? Çox gözəl bir insanlardır. İnanın ki, biz onlara bir şeylər aşırıya bilsək, onlardan çox gözəl vətəndaş çıxacaq. Çox dəyərli fikirlərinizə görə sizə təşəkkür edirəm və sizə uğurlar arzu edirəm. Sağ olun, siz də sağ olun ki, mənə bu şərait yaratdınız. Çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı 76 saydan Lənkəran Astara seçki dairəsindən deputatlığa namizəd hüquqşünas Xalid Bağırov idi. Sağ olun, salamat qalın.